Sen bizimsen, bizimsen, kudussa, bedende can. Yaşa, yaşa, çok yaşa. Ey şanlı Azərbaycan. Müsəlman şərqində ilk parlamentli və demokratik cümhuriyyətin bugünkü dillə desək, Respublikanın yaranmasından 97 il ötür. Elə bu münasibətlə mayın 28-də siyasi partiyalar Məhəmməd Əmin Rəsulzadənin Novxandakı abidəsini ziyarət edərək Azərbaycan istiqlalının baş memarlarından birinə saygı və sevgilərini dilə gətiriblər. Qıştan çıxılmışdı, bahar gəlmişdi. 28-də idi mayısın, Azərbaycan istiqlala girmişdi. İlk ziyarəti vaxtı ilə Məhəmməd Əmin Rəsulzadənin liderlik etdiyi Müsavat Partiyası gerçəkləşdirib. Rəsulzadə sevərlərin ianəsi hesabına ucaldılmış abidə önündə öncə partiyanın başkanı Arif Hacılı söz alıb və Azərbaycanın 1918-ci ildəki geosiyasi durumundan danışıb. Həmin dövrdə bütün dünya imperiyalarının gözünün dikildiyi bir geopolitik ərazidə Cənubi Qafqazın demək olar ki yarısını əhatə edən bir ərazidə 116 kvadrat kilometrlik bir ərazidə Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Bu əraziyə həmin dövrdə İranın da, Rusiyanın da, İngiltərənin də, digər qərb ölkələrinin də iddiası vardı. Hətta Türkiyədə Azərbaycan Cümhuriyyətinin qurulmasını arzu etməyənlər, Azərbaycanı Türkiyənin tərkib hissəsi hesab edən ilhaqçı qruplar da vardı. Keçmiş başkan İsa Qəndər Müsavat Partiyasının tarixinə Rəsulzadə və çiğindaşlarının Azərbaycan istiqlalı uğrunda enişli yoxuşlu, ağrı acılı, amma şərəfli mücadilə yoluna diqqət çəkib. Ex-başkan ABŞ prezidenti Barack Obamanın təbrik məktubuna toxunmağı da unutmayıb. Və çox maraqlıdır ki, artıq dünyanın hər yerində qəbul edirlər ki, bugünkü cümhuriyyətin qurucusu Rəsulzadədir. Bugünkü cümhuriyyət, 91-ci ildə bərpa edilmiş cümhuriyyət, 91-də yaranmayıb. Bu cümhuriyyət 18-ci ildə yaranıbdır. Amerika Birləşmiş Ştatları prezidenti Azərbaycan dövlət başçısına təbrik məktubu göndərir və orada deyir ki, şərq, İslam şərqində ilk cümhuriyyəti sizin xalqınız qurubdur və siz o dəyərlərə, o yüksək standartlara, ideallara yiyələndiyiniz səviyyədə Amerika sizinlə əməkdaşlıq edəcək. Və bu söz, bu fikir artıq hər yerdə qəbul olunubdur. Müsavatçılar partiya himni səsləndikdən sonra Rəsulzadə abidənin ziyarətini tamamlayaraq Məmməd Əmin bəyin ailə məzarlığına baş çəkdilər. Müsavat Partiyasının ardınca Milli Şura təmsilçiləri də Rəsulzadənin Novxandakı abidəsini ziyarət edərək İstiqlal rəhbərinə sayğılarını bildiriblər. Milli Şura sədri Cəmil Həsənli öncə Azərbaycan Milli Mətbuatının banisi Həsən bəy Zərdabini yada salıb və demokratik dövlət qurucularını Zərdabi məktəbinin yetirmələrə adlandırdı. Rəsulzadə! Rəsulzadə! Sözün tam mənasında bu gənclik böyük mətbuat nümayəndəsi, böyük fikir adamı Həsən bəy Zərdabinin fikir evindən çıxmışdılar. Kimlər idi bunlar? Əli bəy Hüseynzadə, Əhməd bəy Ağayev, Məhəmməd Əmin Rəsulzadə, Əlmərdan bəy Tovçubaşov, Fətəli xan Xoylu, Nəsib bəy Yusuf bəyli, Həsən bəy Ağayev və Azərbaycan parlamentində sıralanmış onlarla bu qəbildən olan insanlar, onlar sözün tam mənasında istiqlala gedən doğru, yolu doğru müəyyən etdilər, millətin qarşısında böyük üfüqlər açdılar, bu istiqlal üfüqləri idi, bu var olmaq üfüqləri idi. Milli Şura sədrinin ardınca AXCP sədri Əli Kərimli Məhəmməd Əmin bəy Rəsulzadənin dövlət idarəçiliyi əxlaqını indiki hakimiyyətə nümunə göstərir. Özünüz düşünün, həyatda hakimiyyətə gəlməyi və hakimiyyətdə qalmağı ən müqəddəs amallar hesab edən insanlar hər cür imkanları olduğu bir şəraitdə nə dövlətin, nə də hökumətin başına keçmək istəməyən böyük Məhəmməd Əmin Rəsulzadə təvəzzükarlığını necə başa düşə bilər? Müzik
Azərbaycan Cumhuriyyəti 1917-ci ildə Rusiyada baş vermiş fevral və oktyabr inqilablarından, Çar və Kerenski devrilərindən sonra qurulub. Müsəlman şərqində ilk demokratik dövlət sayılan Azərbaycan Cumhuriyyəti 1918-ci il mayın 28-də o vaxtki Tiflisdə keçmiş Zaqafqaziya Federasiyasının paytaxtında elan edilib. Azərbaycan və onunla bərabər bütün Kafkasya Cumhuriyyətləri həqiqi azadlıq və istiqlallarına 1918-in mayısında qavuşdular. 1920'de ise bu azadlık ve istiklal Kızıl Rus ordusu tarafından üstün kuvvetlerle, kanla ve ateşle bastırıldı. Facialar ve kahramanlarla dolu olan mücadelede 10 binlerle vatandaş şehit oldu. Cəmi 23 ay yaşayan bu cümhuriyyət qadınlara seçim hüququ verdi, milli ordu yarattı, əlifba islahatına başladı, Azərbaycan türkçəsini dövlət dili elan etdi, ana dilində təhsil gerçəkləşdirdi, universitet açdı və s. və ilaxır. Ən başlıcası Rəsulzadənin diktator Stalinə söylədiyi kimi xalq azadlığı dadızdırdı. Cümhuriyyət 1920-ci il aprelin sonlarında süqut etsə də artıq istiqlal bayrağı bir dəfə yüksəlmişdi və daha enməyəcəkdi. Sovetlərin çöküşü istiqlal bayrağını təkrar dalğalandırdı.